Səhiyyə sahəsində çatışmazlığı daha çox münaqişə bölgələrinə yaxın yerlərdə, xüsusilə Tərtər və Ağdamda müşahidə etdik. Bunu Ümumdünya Səhiyyə Təşkilatının səhiyyə ilə bağlı ehtiyacların qiymətləndirilməsi missiyasının yekunlarına dair keçirilən media brifinqdə üstün Azərbaycandakı nümayəndəsi Hande Armancı bildirdi. Onun sözlərinə görə bu da gözlənilən bir şeydir. Bu yerlərdə uzun illərdir münaqişə səbəbindən gərginlik var. İnsanların o yerlərə gedib özlərini təhlükəsiz hiss etmələri və səhiyyə xidmətlərini göstərmələri üçün şərait çətindir. Sonuncu müharibədə də səhiyyə işçilərinin daha təhlükəsiz yerlərə getməyi normal bir şey idi. İndi həmin yerlərdə əski olan səhiyyə işçilərini geri gətirmək çox vacibdir. Səhiyyə Nazirliyi də bununla bağlı işləyir. Bir sıra layihələrlə Azərbaycana dəstək olduğumuz kimi, bəlkə bu məsələdə dəstək ola biləcəyimizi düşünürük. Amma təbii ki, qısa müddətlik, uzun müddətli həll üçün bunun yenidən planlaşdırılması lazımdır, deyə Hande Harmancı bildirib. Koronavirusa qarşı hazırlanan vaksinlərə də toxunan Hande Harmancı bununla bağlı tövsiyələrin yaxın vaxtlarda açıqlanacağını qeyd etdi. Şimdi bu yeni çıxan vaksinlərlə ilgili olaraq gəlirsə əgər söz, henüz şimdiyə qədər WHO'nun, Ümumdünya Səhiyyə Teşkilatı'nın pre-kualifikasyo prosesinden geçmiş bir peyvent yok. Çünkü biliyorsunuz henüz her şey çok daha yeni. Ancak biliyorsunuz bazı vaksinler artık bazı ülkelerin kalite kurallarını sağladıkları için bazı ülkelerden lisans almaya başladılar. Şimdi Ümumdünya Səhiyyə Teşkilatı da bunları çok yakından izliyor. Ve bu sübutları bir araya getirerek çok yakında acil durum, emergency altında yaptığı bir takım uygulamalar var. Bunlarla bu acil durumlar altında bu vaksinlerin satın alınabilmesi ve kullanılabilmesi için gerekli tövsiyelerini çok yakında açıklayacak ahaliye, halka, bütün dünyaya. Onu izleyebilirsiniz. Fakat dediğim gibi, şu ana kadar bütün bu vaksinlerle ilgili biz çok razıyız. Çünkü ortaya çıkan sonuçlar çok çok yaşlı şu ana kadar. Ama izlemek gerektiğini her zaman söylüyoruz. Onun için hangi vaksin Azerbaycan'a gelirse gelsin, biz onların ümumi olarak çok faydalı olacağını düşünüyoruz. Ama bu konuda daha spesifik, daha özel olarak açıklamalar Ümumdünya Səhiyyə Teşkilatından yapılacaklar. Hande Harmancı eyni zamanda bildirdi ki, hazırda koronavirusun müalicəsi üçün dərman vasitəsi yoxdur. Həkimlərin məsləhət bildiyi dərmanlar sadəcə ağrıları azaltmaq üçündür. Bu da yalnız həkimlərin məsləhəti ilə olmalıdır. Ona görə də insanların bütün hallarda antibiotik almaq üçün aptekə getməsi düzgün deyil. Karantin rejiminin sərtləşməsi ilə bağlı qərara toxunan Hande Harmancı bu addımın insanları qorumaq üçün atıldığını qeyd edərək, qarşıdakı 3 ayın çox kritik olacağını vurğuladı. Səhiyyə üzərindəki etkisini və yaratdığı gərginliyi azaltmamız lazım. Bakın, normaldə ölməyəcək insanlar, əgər səhiyyə sistemi içində yataq olmazsa, evdə müalicə görəcəkləri üçün və yeterli mesela oksijene ulaşamayacakları için ölebilirler. Bunu engellemeye çalışıyor bütün dünyada, Azerbaycan'da. Yani seyyiye üzerindeki baskıyı azaltmak için insanların yoluhma hallerini azaltması, birbirine bulaştırmayı azaltması lazım. Bunun tek yolu da insanların çok sayıda bir araya gelmelerinin engellenmesi. Bütün çabamız bu. Bakın, önümüzdeki 3 ay çok kritik. Çünkü bahardan itibaren artık peyvent biraz daha çok sayıda olmaya başlayacak herkes ve genç insanlar olmaya başladıkça da peyventi, bu yoluhma halleri gittikçe azalacak. Onun için o zamana kadar 3 ay daha, kış bitene kadar dişimizi sıkmamız çok önemli. Qeyd edək ki, Ümumdünya Səhiyyə Təşkilatının səhiyyə ilə bağlı ehtiyacların qiymətləndirilməsi missiyasının yekunlarına dair media brifinqdə Səhiyyə Nazirliyindən Nürəddin Abdullayev, təbibdən isə Ramin Bürcəliyev də iştirak edərək jurnalistlərin suallarını cavablandırıblar.